Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. ABŞ'ın Florida ştatında 52 yaşlı müəllimə dərs vaxtı məktəbdəki otağında həbsdəki sevgilisi Donna Barberi ilə görüntülü şəkildə intim söhbətlər edib. Biqaz xarici mətbuata istinadən xəbər verir ki, məhbusların söhbətlərinə nəzarət edən polislərdən biri valideynlərin övladlarına kimin dərs dediyini bilmək haqqı olduğunu düşünərək videonu özünün Facebook səhifəsində paylaşıb. Görüntülər tez bir zamanda yayılarak sosial şəbəkələrdə gündəmə çevrilib. Yerli prokurorluq müəllimin davranışında heç bir cinayətin olmadığını bildirsə də, məktəb rəhbərliyi belə hərəkətlərin qəbul edilməz olduğunu iddia edərək həmin müəllimi işdən qovub.